Rahamın bir gözünün ağrıdarası babası, o kadar o ailede anasıyla bir yerde yüksek seviyede hem kelime hem terbiye edilerek özü orta mektebi okuduktan sonra hem aile üniversitelerde birbirinden dahil olur ve biz defalarla bu iki dersinde onların evlerinde olanda, tedbirlerde olanda onun talebe yoldaşlarıyla, benim talebelerle görüşlerimiz olur. Ve bu görüşlerde bir daha bizim alamızın doğrudan da bu en yüksek zirveye kalkmasının real olduğunu bize sübut olunurdu. Hem evde, hem ailede, hem okuduğu mektepte, gimnaziyalı bitirip bilirsiniz, kardeşi temayin gimnaziyalı bitirip, mellemleri burada şirketleyip, diğer kültürler de sözler dinleyenler. Okuduğu İktisadiyat Üniversitesi'nde bütün bu deyilen hoş sözlerin mendigi sonluğu olduğu için belə oğlun ancak vətən uğrunda, vətən amalı ilə öz canını, öz təkbir anasını düşünmədən yeganə vətən torpaqlarını, vətən həsrətini aradan qaldırmaq üçün bizlərimizin qürur mənbəyimiz olan Ali Baş Komandanımız Cənab Prezidentin bu əks əməliyyatına başlandığı dövrdə qoşularaq, canından keçərək o torpaqların, o zəfərin 44 günlük zəfərlərdə olunmasında öz əziz canını torpaq yolunda qurban verdi. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Sözün əsli mənasında bizim qəhrəmanlarımız, biz onların sayəsində bu gün dünyada sayılıb seçilən 1-3-5 millət, dövlət varsa onlardan biriyik. Və dövlətimizin başçısı, hörmətli birinci lise prezidentimiz Mehriban xanım, bu ailələrin, bu qəbirlər olan şəhid ailələrinin, eləcə də qazilərimizin, sosial İqtisadi qurumların yaxşılaşdırılması üçün, onların həyat şəraitinin yaxşılaşdırılması üçün, atılan adımlar və bizlərə verilən tapşırıqlar, eləcə də ölkə başçısının sərəncamı ilə onların bu qəhrəmanlıqları ölkəmizin ən yüksək orden və medalları ilə təqdim olunması bir daha sübut edir ki, bizim şəhidlərimiz doğrudan da hər bir Azərbaycan vətəndaşının qəlbində yaşayır, yaradır və dünya durduqca, dünyamız aldıqca, eləcə də müstəqil dövlətimizin bayrağı ən yüksək zirvələrdə dalğalandıqca bizim şəhidlərimiz heç vaxt danışılmayacaq. Biz onların xatirəsini, əziz xatirəsini həmişə uzadan uzadan saxlayacağıq. Biz bütün şəhid valideynlərə qarşısında böyük borcumuz var, baş əyirik ailələrin qarşısında. Yəni bu söz biraz da bəlkə də bəlamətli çıxır, heç də elə deyil, biz bunu daim təkrarlamalıyıq. Millət olaraq həqiqətən də ola bilər ki, kimlərsə bəzən eyforiya oluyor, bəzən düşüncəsizlikdən başqa mazumsuz hərəkətlər edir. Mən sizdən rica edirəm, əziz valideynlər. Biz üçüncü yox, üçüncü ilə keçir ki, bir yerdə bu həyatı yaşayır, bir yerdə bu yolu gedirik. Siz elə şeylərdən heç vaxt qırılmayın. Çünki millət, bizim millət olaraq, Ali Baş Komandanımız və hörmətli Mehriban xanım, sizin balalarınızın fotolarını başlarının cəhətində qaldıraraq, kilometrlərlə yolu dəf eləyəndə bu bütün bizim o kəslərimizə də mesajdır ki, başa düşsünlər ki, bu şəhidlər, bu Azərbaycan üçün nələr eləyəcək. Və bunu zaman keçdikcə, gün keçdikcə, il keçdikcə daha çox anlanılacaq, daha çox bizim şəhidlərimiz haqqında əsərlər yazılacaq, filmlər çəkiləcək və onların əvvəliyyətdə ruhlarının şad olması üçün çox böyük işlər görülür və görüləcəkdir. Amin xanım, sizə möhkəm can sağlığı arzulayıram. Allah sizi, mən necə deyim, bəzən də çətindir, amma dualarımızı edir ki, siz bu qüruru yaşamaqdan ötəri, bax bu gülərimiz, balanız, yəni əvvəliyyətdədir, amma düşünürəm ki, hamının qəlbində yaşayır və elə onun həmişə də güləcəkdir. Bax, onun əksi bizim gözümüzün önündədir. Allah sizə həmişə güldürsün, sizə möhkəm can sağlığı, möhkəm ömür versin ki, siz bax bu balanı yaşadabilirsiniz. Bir daha şəhidlərinizə Allah rəhmət eləsin və icazanızla arzu eləyərdik ki, siz də bir şəhidlərinizə ifade eləyəsiniz. Thank you.
sistemine. Sonra da burada oturamadım. Bu 2 yılda burada oturan günlerde bir sağlamış ama hiç kesmemden geçemez. Benim yanımda olanlar, merkezde olanlar, benim uşaklarım, kendimden kalan yadigarlarım. Bunlara teşekkür ediyorum. Hemşe ben. Şehit Fatih'e, kim ki beni bu 2 yılda tek koymuyor, ne de desteği olur. Abim,